Almanya hökuməti bu il qaçqınların ehtiyaclarının qarşılanması üçün regionlara əlavə 1 milyard avro ayıracaq. Bu barədə Almanya kansleri Olaf Scholz məlumat verib. O bildirib ki, qaçqınlarla bağlı siyasətin məqsədi həmrəylik bölgüsü sisteminə aid olmaqdır. Almanya hökumətinin məlumatına görə hazırda bu ölkəyə təkcə Ukraynadan deyil, həm də digər dövlətlərdən də qaçqınlar gəlir. Bu ilin ilk 4 ayında sığınacaq üçün müraciətlərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 78,4% artıq.